Sosial şəbəkələrdə hər kəsi kövrəldən foto yayılıb. Bir qaz xəbər verir ki, 2-ci Qarabağ döyüşündə qəhrəmancasına şəhid olanlardan biri də Baxşəliyev Natiq Salih oğludur. Oktyabrın 20-si şəhid olur. Nəşinin üzərinə ad soyadını yazıb qoysalar da, 15 gün sonra ailəsi onun cənazəsini DNK analizindən sonra tapa bilir. Üzərindən isə bunlar çıxır. 15 manat pul, şəxsiyyət vəsiqəsi və bu yazılı qeyd vərəqi. Allah rəhmət eləsin.